Nece rehimliydi, nece amansız, nece mehribandı kadın üreyim. Sen onu sındırsan bil ki agansız, ağlayan kemandı kadın üreyim. Güldürsen, güldürsen ömürlük saadetindi, söndürsen yanmağı bir de çetindi. O esir kayığının məhəbbətindi, sevgisi zindandı. Qadın ürəyim, qaşı da əridər, qaş da olar o, əriyib gözlərdə yaş da olar o, bahar da olar o, qış da olar o, qanladı, ümmandı qadın ürəyim, onunla dünyadı sənə qəfəsdə, onsuz heç yaşamadı torpaq üstə, sevən bir ürəyə axır nəfəsdə, ən gözəl dərmandı qadın ürəyim. Onu alçaldan da, ucaldan da biz, dert verip vədəsiz qocaldan da biz, qədrini bilən də bu cahan da biz, həmişə cavan da qadın ürəyim. Bəzən gül tək solar acı bir sözdən, ağlayar həlbəti gülsə də üzdən, bəzən uşaq kimi bir ürəksizdən, məhəbbət olardı qadın ürəyim. Sənsiz əl çəkərəm arzudan, kamdan, nə çıxar sevgisiz, sənsiz ilhamdan. İncitsən dözərəm Tofiq bayramdan, incimə, incimə amandır qadın ürəyim.